Ve ben mövzumuzun davamı olarak elə keçid almaq istedim. Xahiş edirəm rejissorumuzdan geniş planda versin. Bax, o bizi Şuşaya qaytaran oğlanlar eləşib studiyamızda. Bizi bugün Xarı Bülbülü Festivalı ve diğer mühteşem Respublika əhəmiyyətli, beynəlxalq əhəmiyyətli festivalların bundan sonra keçiləcəyi mədəniyyət beşiğimiz olan Şuşada bu igidlərin sayəsində qayıtmışıq. Ve Allah şəhidlərimizə rəhmət eləsin. Onların ruhları qarşısında baş əyirik ve onların bugün silahdaşları, qazilərimiz, cəsur döyüşçülərimizdən, Lerik rayonundan dəvət etdiyimiz qazilərimizdir, qazi müəllimlərimizdir. Doğrudan da nəzərinizə çatdırım ki, mən hələ müharibə, vətən müharibəsi başlayan ərəfədə də Lerik rayonunda hərbi komissarlıqdaydım və burada əsgərlərimizin könüllü, xüsusilə Ali Başkomandanın qismən səfərbərliyi elan etdikdən sonra ordu sıralarına çağırılan bax könüllü bizim çağrıçıların yola salma mərasimində iştirak elədim. 500-ə yaxın vətən müharibəsinə Lerik rayonundan bizim könüllü igidlərimiz yollandı. 1000-ə yaxın həqiqi hərbi qulluqçusu döyüşürdü vətən uğrunda gedən. Bax, Qarabağ torpaqlarının azadlığında gedən döyüşlərdə 1000-ə yaxın Lerikli döyüşürdü. Və onlardan 46 nəfəri şəhid oldu. Onların ruhları qarşısında baş əyirik və bu döyüşlərdə vətən müharibəsi qəhrəmanı Amid Heydərov tankçımız ilk olaraq tank komandiri, hərbi hissə komandiri sentyabr ayının 27-sində düşmənə sarsıcı zərbələri, tankı ilə sarsıcı zərbələri vuran bax, bizim Lerik rayonundan bir vətən müharibəsi qəhrəmanımız var. Qarabağ ordenli, Azərbaycan bayrağı ordenli və digər medallar alan bax Leriklilərimiz var. Və mən keçid almaq istəyirəm bu qonaqlarla sizi tanış edən, məndən sağda eləşən qonaqlar Məhərrəm qardaşımızdır, Allah şükür və Babəkdir. Onlar təhsil sahəsində çalışıblar, amma buna baxmayaraq vətənin çağırışına elə anında səs verərək ordu sıralarına gedib, ən böyük arzumuz olan illərdir vətən həsrəti ilə, Qarabağın azad olması həsrəti ilə yaşadığımız bax, o arzumuzu reallaşdırdılar. Buyur Məhərrəm, birinci səndən başlayaq zəhmət olmasa özü təqdim elə, istəyərdim özün haqqında tamaşaçılara məlumat verək. Buyurun, yuxarı qaldırın, danışın. Bəli, danışın. Mən Əliyev Məhərrəm Şahkəldioğlu, Lerik rayonu Lüləkəran kəndində anadan olmuşam. Həmin kəndim şəhid Namiq Əliyev adına Lüləkəran kənd tam orta məktəbini bitirdikdən sonra 2013-cü ildə Lənkəran Dövlət Üniversitesinin birinci kursuna daxil olmuşam. 4 il burada bakalavr təhsilimi aldıqdan sonra 2017-ci ildə bitirib hərbi xidmətə yola salmışam. 1 il 3 ay rezerv xidməti etdikdən sonra 9 ayda Azərbaycan Respublikasının Ermənistanla olan sərhədində Qazax rayonumuzda posta xidmət etmişəm. Ondan sonra əskərimi bitirdikdən sonra gəlmişəm müəllimlərin işə qəbul imtahanında imtahan verib müəllim kimi çalışmağa başlamışam. Hal-hazırda Lerik rayon Oran kənd tam orta məktəbində tarix və coğrafiya müəllimi kimi çalışıram. Vətən müharibəsinə bəs hansı tarixdən yollandın? Buradan başlayaq və əsasında döyüşləri haradan başladı? Döyüş yolunu haradan başladı? 2020-ci il 27 sentyabrda başlanan 44 günlük vətən müharibəsində könüllü olaraq iştirak etmişəm. İş döyüşümüz Füzuli istiqamətindən olub. 20 gün haradasa biz Füzuli istiqamətində döyüşdükdən sonra Xocavənd istiqamətində bir həftə döyüşmüşük. Ondan sonra da noyabr ayının birindən müharibə bitən günə qədər Şuşa istiqamətində döyüşlərdə iştirak etmişəm. Aydındır. Məhərrəm, hansı işlər keçirdin? Bax, doğrudan da həqiqə hərbi xidmətdən qeyd elədin ki, artıq 3 il idi gəlmişdin. Və gənc bir müəllim kimi, bax, kitablarda oxuyuruq. Yəni, bugün sizin yaşınız elə bir yaşdır ki, üzr istəyirəm, yəni həmin yaşda bizim işğal olunan 92-93-cü ildən bəri, bax, bizim o gənclərimiz bugünləri, bax, sizin kimi gənc müəllimlərimiz, gənc ürəyi vətən işi ilə, vətən amalla döyünən bax, gənclərimiz o torpaqlara ayaq basanda hansı işlər keçirirdi? Bizim Azərbaycan xalqının bildiyi kimi 30 ildir həsrətində olduğumuz Qarabağ torpaqlarını azad etmək, biz azad edilməsində bizim orada bir rolumuz olduysa, biz bununla fəxr edib, gurur duyuruq. Bəli, nə xoş bizim halımıza. Bildiyimiz kimi 91-ci ildən 1-ci Qarabağ müharibəsi başlayandan sonra bizim Füzuli, Xocavənd, Zəngilan, Qubadlı, Şuşa, Laçın, Kəlbəcər rayonlarımız erməni işğal altındaydı. 30 idi biz bu torpaqlara Azərbaycan oğullarının, Azərbaycan xalqının ayağı dəymirdi. Və 27 sentyabrda başlanan 44 günlük vətən müharibəsində Azərbaycan oğullarının ora döyüşə getmək həqiqətən də çox sevindirici bir hal idi. 27 sentyabrdan başlanan müharibədə biz Füzuli istiqamətində Qaraxanbəyli, Aşağı Veysəli, Yuxarı Veysəli, Xocavənd, Noran sərhədində olan kəndlərdə döyüşmüşük. Həqiqətən də 30 ildir erməni ordusunun orada qurduğu, 30 il ərzində çalışıb qurduğu istehkamları, Azərbaycan oğulları ürəklə döyüşə gedərək yardılar həmən istehkamları.
Həmin istiqamları yardıqdan sonra Azərbaycan ordusu hər gün bir prinsiplə yaşayırdı. Ancaq irəli, ancaq torpaqlarımızı azad etmək prinsipi ilə irəli doğru hərəkət edirdi. Həqiqətən də bizim indi torpaqlarımız azaddır, başımız dikdir. Bunun bir səbəbi var. Bizim şəhidlərimizdir, bizim qazilərimizdir, Azərbaycan oğullardır. Və arxada bizə dayaq duran Azərbaycan xalqıdır. Bəli, tamamilə doğrudur. Və bu müharibəni, necə deyirlər, bu Qarabağ işğaldan azad etmək üçün əmri verən Ali Başkomandanımızdır. Və biz bu əmri gözləyirdik. Azərbaycan oğlu hər zaman əlində silaha sarılıb, döyüşə getməyə hazırdır. Son bir sualım var sizə, istəyərdim Məhərrəm qeyd eləyəsiniz. Təbii ki, 44 gün az bir zaman deyil. 44 gün qanlı qadalı, hər günü həyəcan, stres, sevinç, əldə bayraq irəli addımlayıb, o yeni azad olunan, zəfərlərlə azad olunan bax, torpaqlara bayraq taxmaq. Mən istəyərdim, bax, unudulmaz an, bax, orada ən yadda qalan hadisə, hansı hadisə oldu sizin üçün? Biz Füzuli Xocavənd istiqamətində döyüşdükdən sonra Şuşa istiqamətində döyüşə getmişik. Xocavənddən indiki bildiyimiz zəfər yolu ilə hərəkət edib getmişik həmin Şuşa istiqamətində. Xocalının Çanaqçı və Sığınaq kəndi var, Şuşadan, daş altından bizə tərəf olan kəndləridir. Biz o istiqamətdən gedəndə həqiqətən də biz kolonla hərəkət edəndə həmin o zəfər yolunu elə bir açmışdılar ki, sağ və sol, yəni erməniyə daha yaxın idi, yəni çox yaxından həm erməni, həmin əraziləri görürdü. Mən bölümdə oturan həm dayım oldu, həm də məktəbli dostumdur. Biz onunla bir yerdə döyüşə getmişik, bir yerdə də gəlmişik. Allah şundan bir yerdə döyüşmüşük. Bəli, bir yerdə döyüşmüşük, bir yerdə gəlmişik. Eyni istiqamətdə, Füzuli, Xocavənd, Şuşa istiqamətində, həmçinin də Babak müəllim. Babak müəllimlə bir yerdə döyüşmüşük. Babak müəllim Şuşaya çatmamış döyüşlərdə yaralandı. Yaralandan sonra qayıtdı, biz amma irəliyə doğru getdik. Bizim orada şəhid qardaş Şuşa istiqamətində olan döyüşlərdə şəhid qardaşlarımız oldu. İstəyirəm o şəhid qardaşlarının adını seçim. Buyur qardaş, onları ehtiramla yaradın. Bəli, Omarov Elmar var Qazaxdan, Xanaliyev Əlbaba var Salyandan, ondan sonra Əsgərov Tağı var Gəncədən. Bunlar bizim şəhid, Qasımov Nicat var Biləsivardan. Bunlar şəhid qardaşlarımızdır. Hər birini rəhmət eləsin. Amin. Allah onları rəhmət eləsin. Çox sağ olun. Bunlar qarşısında baş əyirik şəhidlərimizin. Bizim döyüş tapşırığımız Şuşa əməliyyatında Laçın koridoru istiqamətində olub. Həmin bu dediyim qardaşlar Laçın koridorunda şəhid olublar. Laçın dəhlizində. Allah onları rəhmət eləsin. Bax, Allah şuradan elə nə gözəl. Bax, 3 qəhrəmanımız, bugün 3 müəllimimiz, 3 qazimiz eyni anda vuruşublar. Cəbhəyə də eyni vaxtı gediblər. Allah şu zəhmət olmasa mikrofonu götürür, xahiş edirəm. Özün haqqında məlumat ver tamaşaçılara. Bugün daha bir 3 qəhrəmanı tanıyırıq. Onlardan biri ilə tanış olduq. Digər 2 qazi müəllimimiz qaldı. Buyurun. Mən Babazad, Allah şükür, Əflatın oğlu, Lerik rayonu Lökəran kəndində anda olmuşam. Orta təhsilimi həmin kənddə bitirmişəm. Şəhid Namik Əliyev adına kənd tam orta məktəbin. 2013-2013-cü illərdə Astara Pedagoji Kollecində oxumuşam. 2013-cü ildə təhsilimi bitirdikdən sonra 2015-13-ün oktyabr ayından 2015-in aprel ayına kimi ön xəttdə xidmət eləmişəm. Şəhid Mübariz İbrahimovun postlarında olmuşam. Allah onu qəni-qəni rəhmət eləsin. Amin. Xidmətimi başa vurub gələndən sonra öz kəndimizdə fizik tərbiyə müəlliminə qəbul olmuşam bir imtahanı ilə. Və vətən müharibəsi başlanandan, yəni biz 21-i artıq təlimlərə qoşulduq. Yəni Məhərrəm qardaşımla bir yerdə 25-i biz Ağcabəddən artıq düşmən səngərinə doğru irəlilədik kolonlarımızla, döyüşçülərimizlə. Yəni, məni sevindirən bir şey var ki, biz döyüşə gedəndə, artıq Ağcabəddən Füzuliyə gedəndə, artıq biz yolun qırağından, kamazlarla, kolonlarla gedəndə, yol qırağında qalan millətimiz, cəmaatımız, xalqımız, yəni qadınlı, kişili fərqi yoxdur. Yəni, göz yaşları ilə bizi yola salırdılar, sevinclə yola salırdılar. Yəni, nə gəlirdi əllərindən, nə gəlirsə maşına atırdılar. Suyundan, yeməyindən, meyvəsindən, nə gəlirsə atırdılar. Və biz gedə-gedə kamazlarda şuarlar səsləndirirdik. Qarabağ Azərbaycandır, Qarabağ bizim olacaq, bizim də bizim olacaq. Və artıq 25-i biz ön xəttə çatandan sonra, hərbi hissəmizə çatandan sonra biz Məhərrəm qardaşımızdan ayrıldıq. Yəni, taborlara bölündüyə ayrıldıq. Və ön xəttə gedəndən sonra, yəni hərbi hissədən sonra tabor, sonra bölüklər gəlir, sonra postlar gəlir də bildiyimiz kimi.
ön xəttə gedəndən sonra artıq biz bölük ön xəttə tam çatanda bölük komandirimiz bizə qayıtdı, dedi ki, hazırsınız? Dedik, bəli, hazırıq. Artıq bizə döyüşün gedişatını başa saldı, neçə metr olacaq, hansı komanda ilə gedəcəyik irəli. Və döyüş başlandı, 27-si səhər 8-in yarısı artıq bizdə başladı. Artıq biz 10 tankla və 200 şəxsiyyətlə, döyüşçü qardaşlarla döyüşə daxil olduq. Yandırım sizi 600 metrə yaxın məsafə olardı, yəni minalı. Birinci mən ön xəttə xidmət elədiyimə görə yəni bilirəm ki, birinci sət minalı poli olur. Bəli. Yəni ən çətin sət budur. Əsas birinci sətdir, yarılması sətindir. Və Azərbaycanın qalib ordusu bu çətin də olsa, bu tapşırığın ötəsindən gəldi. Yəni minalı poli olma baxmayaraq, göydən mərmilərin yağmağına baxmayaraq, güllələrin yağış kimi yağmağına baxmayaraq, yəni baş əyirəm ki, o anaların qarşısında bu gün bu an, yəni bu cür oğullar yaşadıblar, bu cür oğullar böyüdüblər bu vətən üçün. Birinci səngər yarılandan sonra artıq biz 10 tankdan irəli keçdik. Yarım saat inandırmışsınız, yarım saat çəkmədi ki, biz həmin birinci eşalonu minalı poli olmağına baxmayaraq yardıq. Yardı və oturduq birinci səngərdir. İkinci səngərimiz biraz çətin oldu, çünki çox dayazlıdır. Yəni, məlumdur ki, düşmən 30 ildir ki, burada istehkamlar qurub. Bəli, neçə illər. Bəli, düzdür, 30 ildir istehkamlar qurmağına baxmayaraq, yəni o alınan yer alınmalıydısa, yəni mümkün deyildi, ora alınmalıydı. Yəni, başqa söhbəti ola bilməzdi orada. Yəni, biz alınmalıydıq. Bir günə, beş günə, ac, susuz, yağış, qar fərqi yoxdur, alınmalıydıq. Bu, bizim bir nömrəli tapşırığımız idi. Və ikinci səngəri ala bilmədiyimiz üçün biz planı dəyişdik, artıq sol tərəfdən başladıq sağa doğru getməyə. Yəni, qabaqdan girə bilmədik, soldan bastıq sağa doğru irəliləməyə. Aşağıdaydıq, onlar yuxarıdaydı, biz sol tərəfə gedib sağa gələndə artıq biz təpələrlə gəldik. Yəni, onlarla eyni səviyyədə olduq. Onların bir kamerası vardı orada. Birinci günü girə bilmədik, ikinci günü girdik, aldıq. Şəhidlərimiz oldu, orada iki şəhidimiz oldu, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sonra növbəti dəfə bir post var idi. Həmin posta getmək üçün dərəyə düşüb dərədən təpəyə qalxmaq lazım idi. Çox açıq idi. Yer səhəti ilə getməli idin, səngərsiz, təpəsiz. Biz oranı keçmək istəyəndə birinci gün neytralda qaldıq. Yəni, gecəyə kimi, səhərdən gecəyə kimi neytralda qaldıq, keçə bilmədik. Orada, yəni, onlar təpədə, biz dayaz yerdə, aşağıda. Onlar yəni, güllə atırlar, inanırsınız, zigzag qaçış növü var. Yəni, güllədən yayılmaqdır. Hədəf, sənin hədəfə tutmasın, nişan hərəkət etməyin. Tutmasın deyə biz zigzag qaçırdıq. Orada hissedirdin ki, güllə gəlir, qulağının dibindən vızıldır, keçir. Yəni, səndən keçirdə tuş gəlmir, amma dəmir. Başını da aşağı salırsan ki, yəni, bəlkə kaskava dəyə, rekaşt verə, bədənivə girməyə. Orada gördüm ki, gözünün qabağında güllə gəlir, ayağın altında torpağa dəyir, qalxır. İnanırsınız, oradan biz bəlkə 100 nəfər ziqza qatdıq, oradan keçdik, orada heç kim yaralanmadı, açıq ərazidə. Amma biz oradan səngərə artıq girəndə 9 nəfər yaralı verdik. Çoxu da ayaqlardan, çinlərdən oldu. Həmin gün neytralda qaldıq. Yəni, bizim arxamızda bizə dəstək verən qüvvələrimiz vardı. Allah onlara can sağlığı versin. Onlar bizə dəstək verdilər. Biz oradan axşam qaranlıq düşdü, geri çəkildik. Yəni, aldığımız yerə çəkildik. Və oradan yenə planı dəyişdik. Həmin yerə sağ tərəfdən, yox sol tərəfdən irəlilədik. Sol tərəfdən irəlilədiyimiz yer də çox çətin yer idi. Çox dayaz yer idi. Yəni, sığınmağa heç bir daş, çol, heç nə tapa bilmirdi. Elə oldu ki, həmin yerdən özləri 4 gün əlləşdi, orada 4-cü günü özləri qoyub açdılar, tav gətirmədilər. Bilirdilər ki, biz oranı almalıyıq, gəlmişiksə alacaq. Yəni, mümkün deyil, havadan, yerdən, göydən, hər yerdən. Onların başında mərmilər, yağışlar, güllələr yağacaq, hər şey yağacaq onların başına. Ona görə qoyub qaçdılar orada. Oradan çıxandan sonra bir kamera vardı, ikinci kamera. Elə bil ki, birinci kestiyimiz yerin qabağıdır, ikinci kamera. Ora çatanda bir şəhidimiz oldu, onu qrantamyotla vurdular. Allah çox pis şəhid oldu, Allah ölərimizə rəhmət eləsin. Həmin günü ora girmək istəyəndə girə bilmədik, həmin şəhidimiz oldu. Adım yadımda qalmayıb deyə biraz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İkinci günü artıq biz səhər günü açılanda hərbisi komandirimiz bizə dedi ki, ora boşaldılıb. Yəni, artıq onlar qaçıblar oradan. Yəni, danışdığım kimi, gördüyünüz kimi düşmən
güclü Azərbaycan ordusunun qabağında, rəşadatlı Azərbaycan ordusunun qabağında dözə bilmirdi, qaçırdı. Bəli. Düzdür, atırdılar, döyüşürdülər, amma qaçırdılar. Çünki məqam o məqam idi, bizim olan almağa gəlirdik biz. Bəli, bəli. Bizim bir məqsədimiz vardı, onlar özləri görürdülər. Biz bu yeri ala bilmiriksə, fərqi yoxdur, bir başqa plan, A planı, B planı, C planı, bir plan qurub oranı alacaq. Yəni, postlar da çox da iri, yekə deyil. Yəni, havadan aviasiya bir dənə zərbəsindən, onların hamısının, Türkiyə qardaşlarımızdan bizə gələn bayraqlar bir mərmisində bərabər idi, oran məhv olmağı. Təbii ki, bizim özümüz aldığımız illərdir, yəni biz o hərbi arsenalımıza daxil etdiyimiz o bayraqlar, təbii ki, bizim müharibədə necə də bir qədər də hava ilə bağlı, hava hücumuyla bağlı işlərimizi asanlaşdırdı. Bəli, bəli, çox böyük köməklilər olub bizə. Sonra biz Füzuli istiqamətində döyüşlər olandan sonra Füzuli Xocavənd gəlir. Sonra Xocavənd istiqamətində döyüşlərdə olduq və mən 3-cü taburumuzda olduğumuza görə Məhərrəm qardaşım 1-ci taburda idi. Mən 3-cü taburda sentyabrın 27-dən oktyabrın 21-nə kimi döyüşlərdə iştirak elədim. Və gəldim Məhərrəm qardaşımın yanına. Məhərrəm qardaşımın yanına gələndən sonra bizim taburumuzun yeməkxanasını vurdular. Orada şəhidlərimiz oldu. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Və oradan Füzuli xəttindən Şuşa xəttinə gedəndə artıq Hadrut istiqamətindən Şuşa xəttinə gedəndə biz oktyabrın artıq noyabrın 1-i, oktyabrın axırı noyabrın 1-i olardı ki biz Füzulidən çıxdıq. Füzuli Xocavənddən çıxdıq, Hadrut Horadizdən gəldik, Hadruta tərəf, Hadrutdan keçdik və Tuğa çatırdıq artıq. 2 gecə Tuğun yanında meşələdə gecələdik. Artıq biz komanda hazırlaşmışdı, komanda gözlürdü ki bizi növbəti komandaya hazırladıq. Hər şeyimizi hazırlamışdıq, sursatımıza kimi, şəxsiyyətimizə kimi hamısını hazır eləmişdik ki, komanda gözləyib biz döyüş əmri verilsin, biz döyüşə girək. Artıq belə də oldu, biz bir neçə gün Şuşa, Tuğda qaldıq və bizə komanda gəldi ki, biz artıq döyüşə gedirik Şuşa istiqamətinə. Artıq biz maşınlarla Zəfər yolu, bildiyimiz Zəfər yolunu 15 saat Kamazdan yol getdik. Cəmləşmə məntəqəsinə çatdıq. Artıq bizim xüsus təyinatlıların sırf cəmləşmə yerinə çatdıq. Çatandan sonra bizi Çanaqçı kəndində, mənim qardaşım da ifadə elədi, Çanaqçı kəndində bizi vurdular. Düzdür, şəhidimiz olmadı, meşədə minəyə düşən bir şəhidimiz oldu. Amma Çanaqçı kəndində qəlpə yarası alan yoldaşlarımız oldu. Biz meşəyə girəndən sonra artıq bizi görə bilmədilər, vura da bilmədilər. Biz mənzilə çatandan sonra şəxsiyyətimizin nəyi çatmır, geyimindən, yeməyindən, yaxşı, hamısını təmin eləyəndən sonra, sağ olsunlar, hamısını təmin eləyəndən sonra artıq şəxsiyyətimiz gecə yola düşdü. Gecə yola düşəndən sonra biz kamazlara yanda qaldıq deyə, biz sürücüydük, mənim vəzifəm sürücü olub. İdarə etməmişəm, amma ehtiyac olmuyor, sürücülərin məndən ehtiyac sürücü olmuşam da, yəni. Ehtiyac yaranarsa, idarə etmə məndə olmalı idi. Bəli, bəli. O sürücülərin yanında, maşınların yanında qalandan sonra artıq səhər açıldı. Orada biz özümüzə balaca çaylar qoymuşduq dərənin içində. Artıq biz Şuşanın dağlarına qalxanda inanırsınız bir sevinc, bir qurur hissi vardı bizdə. Biz Şuşa, kamazlarla qalxanda arxadan baxırdı ki, bura sax Şuşadır. Şuşa görsəniz, Şuşa ayaqlarımızın altındadır. Biz sevinclə, bir qururla biz fəxr edirdik orada özümüzlə ki, biz gəlib bu ərazilərə kimi çıxmışıq ki, artıq az qalıb. Komandirlərimiz tərəfdən bizim məlumatlar gəlirdi də, bizim döyüşçülərimiz harada gedir, haralara almışıq. İlk mərminin, səhər o dərədə ilk mərminin gəlişini gözümlə gördüm. Gördüm ki, təpədən bir mərmi gəlir. İnanırsa, elə sürətlə gəlir o mərmi. Dil açıb bir şey artıq deməyə vaxt tapmışsan ki, bu mərmi gəlir. Gözümlə gördüyüm düşməyi bir oldu ki, mərmi gəldi, düşdü. Həmin yerin, həmin dərənin, yəni ora cəmləşmə yeri idi deyə, birinci mərmisin nişan aldılar. Nişan alandan sonra artıq biz döyüş gedə-gedə, inanırsa döyüşdə ola-ola döyüş gedə-gedə biraz da praktikanı artır. Artıq biz bilirdik ki, onlar birini nişan aldılar, ikinci yaylım gələcək. Bəli, artıq yeri dəyişirdiniz. Orada artıq biz yerimizi dəyişdik, kamazlardan, düzən ərazidən dərə vardı, dərəyə qaçdıq. Bəli. Dərədə sığınmağa artıq 5 dəqiqə çəkmədi ki, yaylım ataşın birinci mərmiləri gəldi. Bəli, 7-8-9 dənə yaylım ataşı gəldi, şükür Allaha. Saat 10-dan saat 3-ə kimi bizi o dərədə vurdular. Məhərrəm qardaşım da oradaydı. Elə bilirdim ki, məhərrəm qardaşım gedib. Axşam gedib, qızdırması vardı onda. Amma səhər
Saat 10-dan saat 3-ə kimi bizi vuranda, həmin o dərədən biz artıq çıxanda, saat 10-dan saat 3-ə kimi biz mərmi ateşinin altında, mərmilərin altında qaldıq. Sonra bizə məlumat gəldi ki, bəs bizi Şuşa tərəfdən bir Şuşadan Laçına gedən yolda bir meşənin içində bir qrad, bir də ki BMP var, bizi vurur. Gecə yoldaşların yanına qalxanda o dərədən gördüm bir nəfər babazadı Allah şükür deyə çağırır. Məhərrəm qardaşım mühimmiş. Özüm də səsdən tanıdım. Bizim orada görüşümüz oldu iki qardaş. Sağ salamat o dərədən çıxdığımıza şükür edirik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Yəni, bizim üçün bu bir fəxirdir. Yəni 30 il düşmən tapdağı altında olan əraziləri azad etmək, onun uğrunda döyüşmək. Yəni, biz o döyüşə getmişdik. Öldürməyə, torpaq almağa, qisasımızı almağa getmişdik. Bəli, bəli. Yəni, bizim canımız bizə önəmli deyildi. Biz ora almağa getmişdik. Onsuz da biz ora bilirdik ki, güllədən qaçmaq olmaz. Tutdu. Bəli, müharibədə şəhid olmaq, qazi olmaq. Yəni, ola bilər, hər şey ola bilər. Yəni, hər saniyəsi ölümdür. Biz bunu gözə alaraq getmişdik və çox sevinirik ki, 44 günlük vətən müharibəsində rəşadətli, güclü, qüdrətli ordumuzla bircə Ali Baş Komandanımızın dəmir yumruğu altında döyüşmüşük. Yəni, biz buna fəxr edirik. Bax, döyüşün saniyə bə saniyə danışırsan, Alaşır müəllim, mən istəyirdim, bax, bu o döyüşdən nəsə yadigar saxladığın bir xatirə varmı ki, bax, gətirdin özünlə, hər dəfə ona baxanda o qanlı qadalı döyüşlər yada düşür. Düzdür, döyüşdə mənlə bir yerdə döyüşən, mənlə başqa istiqamətlər döyüşən fərqi yoxdur, hamı bizim qardaşlarımızdır. Yəni, mən döyüşə gedəndə və döyüşdən gələndən sonra, yəni, xatirə kimi Məhərrəm qardaşımı oradan sağ-salamat gətmişəm, o mənə bəsdir. Bəli. Allah hər zaman sizi qorusun. Təşəkkür edirəm. Daha geniş xatirələrimi bizimlə bölüşdüm və digər bizim Babək adı kimi özü də qəhrəman olan təbii ki, bizim Babək qardaşımızın sərdim xatirələrini işləyir və Babək, görürük ki, yaralanmışsan. Mən sərdim özün haqqında məlumat ver və yaralanmağın barədə danışarsan, hansı istiqamətdə oldu? Salam, hər vaxtınız xeyr. Mən Lerik rayon Buzeyr kəndindən Cəfərov Babək Əli Qəmbər oğlu. Deməli, tam orta məktəbi Lerik rayon 3 saylı məktəbini bitirmişəm və sonra Sumqayıt Dövlət Universitetinin Riyaziyyat İnformatika fənnini oxuyaraq müəllim kimi bitirmişəm. Və sonra hərbi xidməti Naxçıvanda davam edərək, deməli, bizim Naxçıvanda komandirimiz Tehran Mənzimov olub və Naxçıvanda hərbi xidməti bitirəndən sonra Lerik rayon Sors kəndi, sonra Astara rayonunda işləmişəm, amma hal-hazırda Lerik rayon Günəşli kənd tam orta məktəbində müəllim kimi çalışıram. Bu döyüş bizə çox gözəl oldu və biz bu döyüşü neçə illərdir gözləyirdik. Əvvəlcə Cənab Ali Baş Komandan İlham Əliyevə təşəkkür edirəm ki, bu şəraiti biz üçün yaratdı və biz bunu çox istəyirdik. Mən heç vaxt oturub bunu televizorda izləyə bilməzdim. Çünki mən çox təsirli olacaqdı ki, mən oturum orada döyüşü izləyim, kimlərsə şəhid olsun, mən özümə borc bildim. Və könüllü olaraq qardaşlarımla yola düşdüm. Biz əvvəlcə Ağcabədidə, sonra getdik Füzuli istiqamətində bu bayaq ki, qardaşlarımın qeyd etdiyi kimi, Məhərrəm qardaşım, Allah verdi qardaşım. Yəni, biz müəyyən istiqamətdə bir yerdə olmuşuq və sonra bu döyüşün qaydasıdır da. Hərəmiz müxtəlif istiqamətlərdə, bəli, döyüşə girərək Füzuli istiqamətində, Xocavənd istiqamətində və Şuşaya çatmamış mən orada yaralandım. Bu yaralanmaq mənim üçün yəni, unudulmaz xatirələrdən biridir. Biz Füzulidən girərkən Allah verdi qardaşımı qeyd etdiyi kimi, yəni yolda gedərkən həqiqətən bu camatın bizə verdiyi belə
enerji, dəstək, yəni su atmaqları, nə bilim, yemək, yəni isti qalmaq üçün isti. Bəli, bəli. Papaq, corab, yəni hər şey. Bu millət bizə dəstək oldu və biz bundan qürur duyurduq. Döyüşə girəndə biz həqiqətən çox belə həvəslə, enerji ilə girirdik döyüşdə. Döyüş yolumuz Füzulidən başlayıb, qeyd etdiyim kimi. Və orada Füzulidən biz girərək bir gecə yağışlı havada qaldıq və səhərsi durduq artıq islanmış vəziyyətdə. Bəzi yoldaşlarımız düzdür, bu döyüşün qaydalarını bəzən nəzər yetirmək lazımdır. Bəzi yoldaşlarımız başladılar od qalamağa və bu tüstünü düşmən görərək artıq minamiyotlar başladı üstümüzə yağdırmağa. Hmm. Düzdür, orada bir həmin istiqamətdə Şirvan şəhərindən bir Nicat qardaşımız var. Artıq gördü ki, bu yanır. Yəni minamiyot nətər düşdüsə artıq bu od alov içində. Sonra komandirlərim, dostlarımızla getirdi, bunu söndürdü, amma təəssüflər ki, şəhid oldu. Allah rəhmət eləsin. Sonra bir komandir vardı, bizim MTO Mayor Əhmədov Vidadi. Bir irəli getdikdən sonra artıq bu düşmənin minamiyotu bizdən əl çəkmirdi. Düşmənin minamiyotu nəticəsində bunun yəni başının yarısı minamiyot qəlpəsi ilə getdi. Bu qardaşımız da şəhid oldu. Allah rəhmət eləsin. Və biz bu döyüşdən hər şəhidi gördükcə biz necə deyim, gözümüz qanla dolurdu. Biz həqiqətən İrəliyə doğru, sanki qisas bir amal var idi, bir hədəfə vurmaq, Qarabağı işğaldan azad etmək. Bəli, qisası almaq, hər şəhid gördükcə artıq biz istəyir ki, ona güclü zərbələr endirək və bu şəhidin qisasını alaq. Və getdi irəli, onların güllələri, onlar biraz hündürdə idi, biz alçaqdan hərəkət eləyirdi. Onlar görürdülər, onlar bəli, görür, ən yüksəklikdə mövqə qurmuşlar bəli, və təbii ki, Azərbaycan əskəri yamazla hərəkət edirdi və bu da o yüksəklikləri əldə etmək üçün qurbanlar başasına. Bəli, biz yəni hücum edən tərəf idik, ona görə bizdə itkilər çox olurdu. Biz təsəvvür eləyin, yəni hücuma girəndə güllələr dolu şəklində üstümüzə yağırdı. Biz düzdür, bir-birimizi qoruyaraq irəli getdik və orada müəyyən istiqamətlərdə bölündük. Bölündük 6 nəfər, 7 nəfər getdik, bunların tanqlar olan istəkamlara girdik və orada Azadlı Zabil qardaşımız var, Lerik rayon Biləvər kəndində. Bir yerdə gedərək bu Azadlı Zabil qardaşımız artıq ayrıldı başqa bir talpa ilə. Orada bizə məlumat gəldi, Zabil qardaşımız bir tankı yararsız vəziyyətə saldı və bu tankı vurarkən artıq bu qalxıb bunu snayper vurmuşdu. Təəssüflər ki, olsun ki, o qardaşımız da şəhid oldu. Amma düşmənin ən ağır... Bəli, düşmənin hardasa bir 6 nəfər həmin tankda vardı. O 6 nəfəri darmadağın edərək məhv etdi. Sonra mənim üçün unudulmaz xatirə mənim yaralanmağım oldu. Yəni, döyüş xatirələrimiz çoxdur. Bu, biz girərək bir 6 nəfər... düşmənin istehkamı vardı, ora girmişdi və gecələdik. Gecələmək də yəni həyəcan, rahatlıq içində deyildi. Amma ki, ayın neçəsi yaralandın? Mən deməli, oktyabr ayının 13-ü. Oktyabr ayının 13-ü? Bəli. Deməli, biz gedərək həmin istiqamətdə səhər oyandı, gördük ki, artıq biz mühasirədəyik. Düşmən gəlib həmin istehkamı mühasirəyə alıb və bu düşmən sürətli şəkildə üstümüzə gəlir. Düzdür, bizim həmin orada olduğumuzu bilmirdi. Amma başqa yoldaşlarımız vardı, ayrı istiqamətdə onları üzərinə gedirdi və bizim yoldaşlarımızdan biri burada artıq həyəcanlandı.
Biz dedik ki, səsimizi çıxartmayaq. Yəni, bunlar yaxınlaşdıqca biz birdən bunlara zərbə indirək. Bizim yoldaşlarımız... Çox yaxına bıraxmaq istəyirsiniz. Bəli, biz istədik yaxına gəlsin, bunları darmadağın edək. Bəli, əl qumaralarından. Amma bizim bir yoldaşımız çox həyəcanlandı. Bu başladı, dedi düşmən gəlir, dedi sakit, bu uzandı, bunlara başladı atmağı. Artıq bunlar bizim yerimizi təyin elədi. Yəni bir an sonra güllələr, necə deyim, belə qəribə şey, yağış şəklində oranı darmadağın. Həmin o istekamda bir deşik vardı, yəni ermənilər qurmuşdu o deşiğin için. Sanki onlar bilirdiler de ne qurublar. Bizimkiler ama bilmirdiler. Onlar öz çıxdığı yerlerin kaynaqlarını çok güzel bilirdiler. Grantamiyotla həmin deşiyi darmadağın etdiler. Ve ben burada uzandım yoldaşlarıma, dedim ki çıxın buradan çıxın, mən sizi koruyuram. Mən burada özüm için daşlar düzmüştüm. Yani qabağımda. Ama hansı silahdan istifadə edirdin? AKS. AKS, qundağı qatlanan avtomat silahı. Deməli, ondan istifadə edərək dostlarımı artıq buradan, arxa tərəfimiz boş idi, buradan çıxdılar. Və axırda mən çıxanda sanki güllələr qulağımın dibindən yəni yağış şəklində gəlirdi. Buradan çıxdıq nəsə bunların həddən artıq lap sözlərini eşidirdi. Yəni 30 metr məsafədə bizə yaxınlaşmışdılar. Artıq burada bir kəşfiyyatçı dostlarımız da vardı. Onlarla qoşulmuşduq. Onlarda əl qumbarası vardı. Bunlar əl qumbarasını çəkdi, lap yaxına atdılar və bunların bir neçəsi məhv oldu. Amma bunlar çox idi də, biz az idi deyə. Biz uzaqlaşdıq, bizim qardaşlarımız da ayrı düşdü də. Mən həmin anda gördüm ki, heç kim artıq yoxdur. Kimisi bilmədim, şəhid oldu, kimisi. Bir komandirim vardı, İlham Dadaşov, bu dedi ki, gəl, gəl ardımca. Bunun ardına düşdüm və bunun ardıca gedəndə bu komandirim artıq bir neçə şəxsi heyəti məhv eləmişdi, ermənini. Düşmənin şəxsi heyəti məhv eləmişdi. Oradan mən bunun arxasınca düşən moment artıq onlar gördüm ki PK ilə başladı atmağa. Heç düşünməmişdim ki orada yəni yaralanacağım. Bir də gördüm ayağım nəsə zərbə dəydi, amma hiss eləmədim. Bir addım, iki addım artıq ayağım başladı öz başına belə qatdalandı, üz üstə getdim yerə. Bu həmin momentdə hər kəs özü üçün belə şirindir də. Bu komandir artıq o az qalmışdı təfəni aşsın. Buna dedim komandir, yaralandım. Həmin komandirim deməli Cəyləbad rayonundandır, İlham Dadaşov. Deməli bu qayıtdı yanıma. Qayıtdı və artıq biz mühasirə dəyik də. Həmin anda məni tez tutdu, sürüdü kolluqların içinə və özü də girdi kolluqlara. Avtomatı tutmuşuq, mən də uzanan yerdə yaralı vəziyyətdə tutmuşam. Artıq yəni fikirləşirik ki, bunlar gəlib çıxsa ora bacardığımız qədər bunlara zərbə endirək. Son gülləmizə qədər bunları vuraq, amma bizi əsir götürməsinlər, belə fikirləşirik. Artıq bunlar fikirləşdi, bizim digər tərəfdəki döyüşçü yoldaşlarımız bunları təkan göstərdilər, məhv elədilər və biz də ya da sanki fikirləşdilər ki, biz burada onlar üçün pusqu qurmuşuq. Yəni həmin yerə gəlib çıxmadılar. Komandir artıq gördü sakitçilikdir, batinkamın ipini açaraq buduma bağladı. Qan axmanın qarşısını aldı və burada artıq mənə bir neçə gün idi, həm də aclıq var idi, susuzluq var idi, döyüşün qaydasıdır da. İrəlilədikcə və təbii ki, İrəlilədikcə təminat bizə çatdıra bilmirdi. Axırda yəni həm biraz düşmən vururdu, həm də ki biz qabağa gedirdik, artıq təminat geridə qalırdı. Və biz, mən orada
dəhşət susama gəldi mənə. Komandirə dedim, su istəyirəm. Artıq yerdə qıpqırmızıdır qanla. Qan etkisi var. Bəli, qan etkisindən. Komandir dedi, su yoxdur. Və artıq komandir dedi ki, sən burada gözlə, mən gedim, gələcəm. Bu getdi, artıq yəni, tək qalmışam həmin dərədə və orada nə hisslər keçirdirəm. Hmm. Fikirləşdim ki, yəni, bu komandir qoydu məni, daha gəlməyəcək. Ya da başına bir hadisə gələ bilər. Bəli, ola bilsin, yəni, vurulsun, ola bilsin, nəsə olsun. Amma ki, orada artıq gördüm ki, dayanmaq olmaz, boğazım quruyub, otları başladım, hmm. otları dərdim. Ağzıma saldım, otun suyun çeyniyərək uddum, otu tulladım qırağa və bir xeyləm elə susuzluğumu yatızdırmağa çalışdım. Keçən səfərdə bir qazimiz var idi, Astaradan gəlmişdi. O bildirdi ki, aç susuz 5 gündən çoxdur qalmışdıq. O meyvə yeməklə, yəni meyvə tapıb yeməklə öz qidasını, özünü təmin edə bilmişdi. Yəni belə hallarda bizim iqid oğullarımız hər bir anda çarə tapa bilir özünə. Əslində budur, hərbinin özünün bir strategiyasıdır. İnsan öz-özünü qorumalı, həmin anda öz-özünü daha çox müdafiə eləməlidir. Bu qaydaları bilməyə, bu kimi təlimlərdə iştirak eləməklə. Ona görə də bu günləri Azərbaycan ordusunun, nizamlı ordusunun gücünü, qüvvətini görən digər dövlətlər hal-hazırda bizim ordunun strategiyasını, planını öyrənməyə çalışır ki, onlar da bir nizamlı ordu qura bilsinlər. Buyuruz, əlavənizi edin. Deməli, orada komandir 1-2 saat keçməzdi. Artıq gördüm ki, gəlib çıxdı ora. Əlində bir butulkası. Bunu görüb sevindim. Yəni, bu suyu verdi mənə. Sonra komandir, necə deyim, mənim üçün bir fədakar insandır. Mənim döyüşdə bəlkə mənim üçün xatirələrdən həmin komandir ömrümün sonuna kimi yəni əbədi dostum olaraq qalacaq. O mənim xilaskarımdır. Yəni biz bir-birimizi görəndə qan qardaşı deyirik. Çünki bir-birimizin qanını görmüşük. O mənim əbədi qardaşımdır. Deməli o mənə dedi ki, mənə kömək elə səni çıxardım. Amma heç kim yoxdur da digər yoldaşlarımız artıq başqa istiqamətə gedib. Və komandirin boynundan bu şəkildə yapışaraq arxadan bir ayağımla kömək elədi. Digər ayağım artıq faydasız şəkildə düşmüşdü. Və bu məni sürüyərək buradan çıxartdı. Buradan çıxartdı və artıq düzə çatan kimi bunların snayperləri bizə imkan vermirdi ki, biz çıxaq. Və komandir tez məni bir evə sığdırdı, dedi ki, məcburuq, ax, gecə olsun, çıxaq. Və gecə oldu, biz gecə başladıq hərəkət eləməyə, bir dərəyə kimi komandir də yəni, gücü çatdığı qədər bir dərəyə kimi çıxartdı. Sonra dedi, mənim tək sənə gücüm çatmır, məcburam başqa yoldaşları tapım, sənə kömək eləsinlər. Bu komandir getdi. Başqa yoldaşlar axtarmağa, mən deməli bir gecə qaldım. Bir gecə qaldım, artıq ağrı hiss eləmirdim, özümü sürüyərək kolluqlara maskalandım və burada komandiri gözlədim, bir də artıq səhər oldu. Artıq səhər oldu, gördüm komandir biraz keçməzdi, gəldi. Gəldi, artıq yoldaşları tapa bilməmişdi. Sonra mənə təkrar dedi ki, döyüşdüyümüz istiqamətə gedirəm, yoldaşlarımız bəlkə orada ola, gəlsin səni çıxarsınlar. Artıq bu döyüşdüyümüz istiqamətə yenidən getdi və mən orada yaralı vəziyyətdə qalmışdım, artıq bir gecə də keçdi. İki gecə həmin yerdə yaralı vəziyyətdə qalmışam və digər artıq gördüm, gündüz idi, dərənin aşağısı ilə iki nəfər sanki gəzərək gəlir. Bunlara çağırdım ki, mən yaralıyam, gəlin yardım eləyim. Bunlar artıq gəldi 30-40 metr məsafədə avtomatları tuşladılar mənim üstümə. Dedilər, sən kimsən? Siz özünüz dediniz ki, mən özümü nəsə
orada çoğu yaralıymışdı. Mən uzanmışam. Ermənilərin diversantlar da Azərbaycanca çox mükəmməl bilirdilər deyə. Bəli. Təbii ki, çaşqınlıq yaranırdı. Bəli, bizim deməli, formanı geyinirdilər, öz aramıza sızırdılar. Bəli, bəli. Bax, məsələ, bunlar 30-40 mən məndən şübhəli şəkildə sən kimsən dedim, mən azərbaycanlıyam. Dedilər, sən bəlkə ermənisən, sənə Azərbaycan forması geyindiriblər. Mən bunlara andamam eləyirəm ki, mən yəni Lerikdənəm, filan yerdənəm. Deyir, komandirin kimdir? Bugün həmin anda artıq yadımdan çıxdı da komandirin adını deyə bilmədim. Və orada bunlar şübhəli şəkildə deyir, sən niyə uzanmısan da altında bəlkə mina var. Mən bunlara deyirəm ki, ay qardaş, yəni elə bir şey olsa deyərəm məndən uzaq durun. Artıq mən belə bir vəziyyətdəyəm. Artıq bunları inandırdım, bitər güclə də olsa inandırdım. Gəldi, yaxınlaşdılar, qaldırdılar, gördülər həqiqətən yararlıyam. Sağ olsun, həqiqətən bu gözəl bir yanaşma idi. Yəni, ola bilsin, mən erməni olardım. Bunlar dedi ki, qardaş bağışda bizi, biz də yəni, fikirləşdik ki... Təbii ki, müharibənin qaydaları var. Bəli, hələ də o qardaşlarımı mən tapa bilmirəm ki, onlar kimlərdir. Mən onlara, onlar mənə kömək eləyəndə dedi, qardaş, narahat olma, biz səni çıxardarıq. Amma sonra dedim ki, mən çıxsam, Allah yəni qoysa çıxsam, sizi mən mütləq şəkildə tapacam. Amma sonra tapa bilmirəm həmin qardaşlarımı. Deməli, çıxartdılar, düzə çatan kimi artıq bu erməni, bizim yolumuz da çox uzaqdır, biz çox irəli getmişdik, arxaya bizim xeyləm yolumuz var. Buradan artıq erməni qüvvələri yenə başladılar bizi atmağa, snayper atəşləri açmağa və mən artıq uzanmış vəziyyətdə, bunlar artıq birinin batinkasına güllə dəydi, bunlar həyəcanlandı da, məni qoydular yerdə özləri qaçıb divarın arxasına sığınacaq elədilər və mən uzanan vəziyyətdə təsəvvür elə, güllələr başımın üstündən gəlib yerə girirdi və fikirləşdim ki, bu başımdan vura bilər. Baxdım, qabaqda bir yama kimi yer var, tez ağrıyazada baxmadım, özümü saldım o yamaya və orada artıq çiynim yuxarı idi. Bir gördüm, bir güllə gəldi, qolumdan dəydi, həmin anda dəydi. Həmin anda qolumdan mən baxdım, gördüm, hə, qan artıq qolumdan qan sızıldayır və fikirləşdim ki, baxdım, elə bildim, sivrildi, keçdi. Mən belə düşünmüşdüm. Və sonra bu qardaşlar, yəni çağırdım ki, mənə vururlar, bunlar gəldi, tez məni kömək elədilər və sığınacağı belə-belə mərhələli şəkildə divarların köməyinə məni xeyləm çıxartdılar. Sonra sanitarlar gəldi. Və mənə kömək eləyərək bəli, Füzuli mərkəzi xəstəxanasına ilk olaraq ora getdim və buradakı güllə artıq gəlmişdi bu çiynimə qədər. Bu çiynimdə belimin ortasını əməliyyat eləyərək çıxartdılar gülləni, hətta mənə göstərdilər. Ayağım biraz ağır vəziyyətdə idi, sonra Papalin hərbi hospitalında 9 ay aparatda qaldı, İllizarov aparatında və şükür Allaha ki, bugün biz sağ salamatıq. Sonra İlham qardaşımızla əlaqə saxladım, o da məndən sonra yəni kontuziya almışdır. Sonra əlaqə saxladıq ki, o da dedi ki, Biləsuvarda xəstəxanada müalicə olmuşam, o müalicə olundan sonra yenidən döyüşlərə qatılmışdır. İlham qardaşım sonra sözsüzdür, döyüşdən sonra biz bu sevincli xəbəri eşidəndən sonra görüşdük, hətta onu Lerikə çağırdım, qonaq elədi mənim üçün, yəni döyüşdən xatirə olaraq İlham qardaşım qalmışdı. Və şəhid qardaşlarım vardı, bəli, Azadlı Zabil, Nicat Şirvandan. Allah rəhmət eləsin. Bəli, bunlardır. Allah rəhmət eləsin. Çətindir, baba, bilirəm hansı həyəcan, o anları bir də yaşamaq, bir də xatırlamaq, dilə gətirmək çox həyəcanlıdır və doğrudan da müharibə elə anlar, elə hisslər yaşadır ki, yalnız o həyəcanlı anlarda
bir amalım var, irəli getmək, bir addım da bir zəfər idi bizim üçün, Azərbaycan əskəri üçün, Azərbaycan ordusu üçün. Hər üçünüzə təşəkkür edirəm. Fəxirdir sizinlə tanış olmaq, fəxirdir sizinlə danışmaq və ən əsası fəxirdir sizi tamaşaçıya təqdim etmək. Sizin örnək dolu ömür yolunuz, xüsusilə də bax vətən müharibəsində davam edən bax bu 44 gün bəlkə də 44 ilə bərabərdir. Bəli. Medallar haqqında da danışardınız. Sizdən elə birinci buyurun. Başlayaq, sonra təşəkkürlərinizi bildirərsiniz. Mən Füzuli Xocavənd şöhrət istiqamətində döyüşdüyüm üçün Azərbaycan Respublikasının prezidenti və Ali Baş Komandanı Zənab İlham Əliyev sərəncamı ilə Füzulinin azad olması uğrunda, Xocavəndin azad olması uğrunda və Şuşanın azad olması uğrunda medallarına təltif olmuşam. Təbrik edirik biz də sizi. Allah şükür bəy, siz də hansı medallardır? Mən də Məhərrəm qardaşımla eyni istiqamətdə, eyni hərbi hissədə döyüşdüyüm üçün Cənab Prezident Ali Baş Komandan sərəncamı ilə Füzulinin, Xocavəndin və Şuşanın azad olması medalları ilə təltif olmuşam. Babək bəy, siz də? Mən də deməli cəsur döyüşçü və Füzulinin Şuşanın azad olunmasına görə medallarla təltif olunmuşam. Bir daha sizlərə təşəkkürümüzü bildiririk. Əslində sizin bu medalları yox, qazandırdığınız, bizə yaşatdığınız o zəfərə görə təşəkkürümüzü bildiririk. Təbii ki, dövlət qayğısı hər zaman sizlərin üzərində olacaq. Biz vətəndaşlar hər zaman sizlərə borcluyuq. Çünki sizlərin sayəsində biz də 30 ildir görmədiyimiz və danışmağa çətinlik çəkdiyimiz o dövlətlərdən, o torpaqlardan, o diyarlardan, məkanlardan, zirvəliklərdən, Cıdır düzündən, Xarı bülbülündən, çapan döyüşən atlarından, oranın vətəndaşlarından, məkanlarından, mədəni irsi abidələrindən indi açıq, aydın şəkildə, üzü ax şəkildə danışırıq. Sizlərə borcluyuq. Çox sağ olun ki, siz bəli. Də Lirikdən bizim Səhər Ekspresimizə üst tutduz, gəldiniz. Bəli. Son olaraq mən istəyirdim ki, qonaqlarımızın yekun olaraq bu cümləni deyim. Sağ olsun, Rahim müəllimə öz təşəkkürümü bildirirəm. Bu günləri rayon icra hakimiyyətləri yanında qazilərlə və şəhədailərlə işbirliyi şöbəsi ki var, fəaliyyət bəli. Göstərir. Onların işinin təşkilində bağlı şöbənin rəisidir. Özü də qazidir, vətən müharibəsi iştirakçıdır. Buradan salamlarımızı göndərirəm və qeyd etmək istəyirəm ki, Səhər Ekspresimizdə bizim qazilərimizi tanıtmaq kimi bir rubrikamız var ki, hər buraxılışımızda biz xüsusilə Cənub bölgəsində yaşayan canlı əfsanələrimizi, canlı qəhrəmanlarımızı tanıtmış oluruq. Lerik doğrudan da hər zaman dövlətə və dövlətçiliyə sadiq əhalisi ilə, necə deyirlər, Azərbaycanın vətən müharibəsində də igid oğullarla öz sözünü dedi və Lerikdən şəhid olan vətən müharibəsində 46 şəhidimizin ruhu qarşısında baş əyirik və onları ehtiramla yad edirik. Hər buraxılışımızda da bax bu qəhrəmanların doğum günü, anım günlərlə bağlı sizlərə məlumat veririk və bu gündə daha 3 müəllimimiz, qalib ordunun qalib 3 müəllimi qazisi ilə sizi tanış etdik.